1 mart tarixinə Dövlət Statistika Komitəsinin verdiyi məlumata görə Azərbaycanda qeydiyyatda olan işsizlərin sayı 90.779 nəfərdir. Onların cəmi 501 nəfəri, yəni 0,55%-nə işsizlik müavinatı verilir. Təsəvvür edirsiniz. Ya bu deməkdir ki, hətta heç pandemiya yox idi, bu böhran yox idi. Onsuz da işsiz kimi qeydiyyata duranların 99,5% işsizlik müavinatı almırdı. Sadəcə olaraq adını orada qeydiyyata salırdılar ki, bu da işsizdir. Azərbaycanda belədir yanaşma, siyasət bundan ibarətdir. Və indi bir şey də çatdırmaq istəyirəm ki, 128 milyon manatlıq işsizliyin sığorta fondunun büdcəsidir. Onun cəmi 5 milyon manatı işsizliyin sığortası üçün ayrılıbdır. 43 milyon manatı məhz bu deməli işsizliklə məşğul olan məşğulluq idarələri yoxdur. Məşğulluq mərkəzlərinin saxlanması xərcləridir. Təsəvvür edirsiniz ki, o məşğulluq mərkəzləri ki, bu günləri cəmaatı üzr istəyirəm ifadəmə görə gecikdirir. Onların yaratdığı o sayt yoxdur. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin saytı. Həmin saytda görə sosial xidmətləri onlayn qaydada təklif edirlər və istənilən adam elektron ərizə ilə ora müraciət edə bilər. Onlardan biri də məşğulluq bölməsidir ki, kimsə işsizdirsə həmin sayta girməlidir. Bu orada qeydiyyatdan keçməlidir. Ərizəsini doldurub işsiz kimi müraciət eləməlidir ki, mən də qeydiyyat alım. Və bu sayt işləmədi. Bu sayt köçdü. Baxmayaraq ki, elektron hökumət proqramına 100 milyonlarla manat pul xərcləyiblər bunlar. Bu saytın qurulmasına qədər vəsait xərcləyiblər və bu günləri ortalıqda olan nəticə bundan ibarətdir ki, 43 milyon manat büdcəsi olan məşğulluq idarəsi özünün saxlanılması xərcləri 43 milyon manatdır. Amma işsizlərə verilən müavinət 5 milyon manatdır. Belə ədalətsiz bölgü hansı ölkədə var? Bu işsizə verilən pul ümumiyyətlə büdcənin pulu deyil, Sevinç xanım. Heç kəs fikirləşməsin ki, bunu büdcədən, neftdən gələn gəlirlər hesabına ayrılırlar. Bu işsizə verilən pul bizim işləyənlərin puludur. Onlar 0,5% əmək haqqından, onları işə götürənlər isə 0,5% əmək haqqı fondundan ödəniş edirlər. Və 1% üst-üstə götürəndə də ki, hər hansı bir əmək haqqı fondunun və yaxud da əmək haqqının 1% gedir birbaşa bu fonda. Bu fonda yığılan pulun heç olmasa bir yarısını, heç olmasa bir 20%-ni, 10%-ni işsizlərə sığorta kimi verin. Bunu da vermirlər. Və ona görə də indiyə qədər bu 90.779 işsizin cəmi 501 nəfərinə sığorta veriblər. 90 min orada hazır qeydiyyatda duran işsizimiz var. Onlar sığorta almırlar. Onlar da iddialıdırlar ki, heç olmasa bir dəfəlik əslində bu bir dəfəlik də deyil, iki dəfəlikdir. Çünki bir dəfəlik bir dəfə verilir də. Bu iki ay veriləcək 190 manat. Adını bir dəfəlik qoyublar. Bu iki dəfəlik yardımdan bəhrələnsinlər. Əlavə də milyondan çox adam var bu iki dəfəlik yardımdan, bir dəfəlik yardımdan bəhrələnmək üçün. Nəyə görə milyondan çox adam var? Ona görə ki, bu son dövrlər işsizlərin sayı sürətlə artıbdır və belə deyək ki, gizli məşğulluqla məşğulluqda olanlar da son nəticədə işsiz kimi bu günləri evdə oturublar. Və hazırda Azərbaycanda təxminən 5,2 milyon nəfər əmək qabiliyyətli əhali var və bunun 1 milyon 750 min nəfəri torpaq mülkiyyətçiləridir. Bunlar deyirlər, kimin torpağı varsa, kimin mülkiyyətində hər hansı bir pay torpağı, ərazisi varsa, onlar işsiz kimi qeydiyyata alına bilməz. Çünki məşğulluq haqqında qanuna görə sahibkarlar, torpaq mülkiyyətçiləri, fermerlər, bunlar hamısı məşğul hesab olunurlar. Sahibkarlar mən başa düşürəm, fermerləri də başa düşürəm, kənd sərvət istehsalçılarını da başa düşürəm. Amma bu torpaq mülkiyyətçisi olan, deyək ki, 5-10 sot pay torpağı olan adamlar bundan nə qazanır ki? Qazandığı ilə özünün gəlirlərini təmin edə bilməz. Nəyə ki, ondan satıb hər hansı bir vəsaiti yığsın və gələcək üçün bir ehtiyat formalaşdırsın. Mümkün olan şey deyil. Bəzi adamlar ümumiyyətlə pay torpağından istifadə eləmir. Çünki elə yerdə ki, orada su yoxdur, orada əkin üçün şərait yoxdur və yaxud da yaşadığı yerdən kifayət qədər uzaq bir məsafədə kiməsə pay torpağı veriblərsə, bütün ailəni məşğul hesab edirlər. Bütün bu problemlər əvvəldən mövcud olan problemlərdir, vaxtında həll olunmayıbdır. İşsizlərin hamısına sığorta verilmir. Eyni zamanda yalandan belə deyək ki, məşğul əhalinin sayı artırılır. 1 milyon 750 min adamı daxil edirlər məşğul əhalinin siyasına və bu 5,2 milyondan 1 milyon 750 mini çıxanda təxminən belə deyək də 3,5 milyon nəfər qalır. Və bu 3,5 milyon nəfərində 1,7 milyon nəfəri hal-hazırda muzlu əmək kontraktı ilə dövlətdə və özəl bölmədə işləyənlərdir. Yerdə qalıb 1,8 milyon. Və 1,8 milyonun da 90 minini qeydiyyata salıblar. Yerdə qalan 1,7 milyon əhalidəki fərdi sahibkardır və yaxud da özünə məşğuldur. Belə deyək ki, qeyri-legal məşğulluqla çalışır. Haradasa belə deyək ki, işi var, amma heç bir əmək kontraktı yoxdur və bununla bağlı indiki halda
həm də işlədiyi müəssisədən bir dəstək qazana bilmir. Və bu 1,8 milyon nəfər hamısı istəyir ki, 200 min adam üçün ayrılmış, 200 min adam üçün ayrılmış o bir dəfəlik yardımdan istifadə eləsin. Bunlar da görürlər ki, mümkün deyil. Çünki 200 min adam üçün yarılmış bir dəfəlik yardımı 1,8 milyon nəfər arasında bölmək mümkün deyil. Ona görə başladılar filtrlər tətbiq eləməyə ki, necə biz yardıma əl çatanlığı azalda bilərik. Və ne edilər? Nazirlər Kabineti qərar verdi ki, yardımı kim ala bilər? Torpaq mülkiyyətçiləri ala bilməz. Təqaüd alanlar ala bilməz. Yəni, söhbət tələbə təqaüdündən getmir, həm də tələbə təqaüdündən gedir. Əmək pensiyası alanlar bunu ala bilməz. Eyni zamanda ünvanlı sosial yardım alanlar bunu ala bilməz. Aylıq sosial müavinətlər alanlar bunu ala bilməz. Əlavə olaraq, kənd sərvati istehsalından subsidiya əldə edənlər bunu ala bilməz. Kimsə ailədə hansısa bir əmək müqaviləsi ilə işlə məşğuldursa, yəni ki, əmək müqaviləsi ilə haradasa çalışırsa, o ailənin üzvü bunu ala bilməz. Ya onda bunu kim alacaq? Yaxşı da, adam qalmadı ki, hamısını saldırab o siyahıya, ala bilməzlərin siyasını. Və ala bilməzlərin siyasını genişləndirməklə alanların siyasını da daraldıblar. İndi o 200 min nəfərə bunu paylamaq üçün də tələb olunur ki, 90 min qeydiyyatda var, yerdə qalan 110 min də əlavə olaraq qeydiyyata düşməlidir. Çünki qeydiyyat olmasa da 200 min nəfərə də verilməyəcək. İndi qeydiyyat olması üçün də bunların bu sistemi işləməlidir, sistem də işləmir. Sistemi indi güya izah elədilər ki, çox yüklənmə var, birdən-birə müraciətlər çox olub, ona görə işləmir. Götürdülər, 4-dü yoxsa 5-dü qrup yaratdılar və hər qrupda rayonları bir-birindən fərqləndirdilər və başladılar bugündən, səhv eləmirəmsə, ayın 12-sinə qədər hər gün bir neçə rayon birlikdə müraciət eləyə bilər, başqa rayonların müraciətini qəbul eləməyəcəklər. Amma məsələ bundan ibarətdir ki, bu müraciət gedəndən sonra da o demək deyir ki, həmin adama işsizlik statusu verəcəklər. Çünki həmin adama işsizlik statusunun verilməsi üçün o qədər məhdudiyyətlər var ki, gələk o məhdudiyyətlərə düşməsin müraciət edən şəxs ki, sabahları ona işsizlik statusu versinlər. Çox güman ki, bunlar çalışacaq ki, mövcud işsizlərlə yeni işsizlərin sayını 200 mindən çox eləməsinlər. Sabah da desinlər ki, elə bizim dəyərləndirməmiz də düz olubdur və ona görə də biz 200 min nəfərə bir dəfəlik ayda 190 manat olmaqla aprel və may aylarında yardım edirik. Görün, vəziyyət necədir? Bir tərəfdən işsizlərin sayını bilmirlər, uçotları yox, qeydiyyatları yox. Yəni, bununla bağlı nə Əmək Məşğulluq İdarəsi, nə bütövlükdə ölkənin İqtisadiyyat Nazirliyinin vergini də nəzərdə tutan bir məlumatı yoxdur ki, düzgün gerçək desinlər ki, ölkədə bu qədər işsiz var. Bu qədər işləyənlər deyək ki, gizli məşğuldur, bu qədər işləyənlər deyək ki, müqavilə ilə çalışırlar. Yəni, bu rəqəmlər də bir-birləri ilə üst-üstə qoyanda düz gəlmir. Digər bir tərəfdən də siz oturmuşsunuz evdə, kabinetlərdə və yaxud da insanlar da deyirsiniz evdən çıxmayın, elektron müraciətlərinizi göndərin, internetdən girin və bu ərizəni doldurun. Girirlər, ərizəni doldururlar, amma göndərə bilmirlər. Hamı oturub evdə, gündə 5 dəfə, 10 dəfə, bəzilər hətta 50 dəfə, 100 dəfə çalışır, heç bir nəticə yoxdur. Çünki mənim özümə də müraciət elədilər. Mən izah elədim, hansı addımlarla bunu qeydiyyatdan keçirmək olar. Zəng eləyirlər, telefona düşə bilmirlər. Orada indi çağrı mərkəzi var və çağrı mərkəzinin 142 nömrəli telefonu var ki, zəng eləyib heç olmasa bir sözü varsa, bir sualı varsa dəqiqləşdirmək istəyir. Telefona da düşə bilmirlər. Deyirlər, telefon da deyək ki, yüklənibdir, zəng çatmır. Və bu boyda sizin personalınız var. Yəni ki, bir telefon olmasın, 5 telefon olsun, 10 telefon olsun, 50 dənə telefon olsun. Heç olmasa zəng eləyənlərə cavab verin də, zəng eləyənlərin suallarını cavablandırın. Yəni, sistem işləmir. Nə onlayn sistem işləyir, nə də offlayn sistem işləyir. Yəni, nə internet üzərindən işləyir, nə də ki, belə canlı ünsiyyətdən heç olmasa telefonla bağlantı qurub hər hansı bir sualı cavablandırmaq imkanları yoxdur. Amma çıxırlar, danışırlar ki, hələ 190 manat kifayət qədər böyük puldur. Biz hamının ehtiyaclarını nəzərə alırıq və dövlət yardım eləyir, dövlət kömək eləyir. Mən belə başa düşdüm ki, artıq bunlara rəqəm veriblər. Yəqin ki, bu rəqəm deyilə prezident özü verib. Deyib ki, 1 milyard pul paylaşın, bölüşdürün, cəmaatla razı salın. Bunlar da bu pulu necə bölüşsünlər, necə cəmaatı razı salsınlar? 1 milyard pulun cəmisi 15%-ni əhaliyə verirlər. Onu da ki, birbaşa yox. Onun deyək ki, 70 milyonunu bu bir dəfəlik yardımla verirlər. Eyni zamanda 30 milyonlu müvəqqəti məşğulluğa verməlidirlər. Onda çox güman ki, elə icra başçılar yiyəcək, necə ki, əvvəllər yiyiblər, elə indi də yiyəcəklər. Yerdə qalan 50 milyonda 40 milyonlu az təminatlı təbəqənin təhsil haqqı kimi ödəməlidirlər. Bu da gedəcək öz universitetlərinə, dövlət universitetlərinə. 10 milyon manatını da elektrik enerjisinin limitinin qaldırılmasına görə dövlət
əlavə olaraq vəsait kimi ayrıldı. Adı olur ki, 150 milyon manat əhaliyə yardım edəcəklər və əhali də bu yardımla kifayətlənir və çıb hələ utanmaz-utanmaz deyirlər ki, bu böyük bir yardımdır. İndiki dövrdə əhalinin ehtiyaclarını ödəmək üçün dövlət də əhəmiyyətli işlər görür. Dövlət heç bir iş görmür. Dövlət sadəcə olaraq nə bir sistemi var ki, onu işlək şəkildə əhali ilə bir təmasını yaratsın elektron internet üzərindən. Nə də ki, indiyə qədər ki, fəaliyyətləri ilə bir uçotu yoxdur, statistikası da yoxdur ki, konkret olaraq bilsinlər ki, kimə nə qədər pul vermək lazımdır və pul verəcəkləri adamlar da kimlərdən ibarətdir. Vəziyyət belədir. Bilirsiniz, Qubad bəy, mən yəni başa düşürəm ki, bu statistika indi təhrif olunmur, belə deyilmi? Yəni, bu problem illərdir ki, Əliyev hakimiyyətində var, statistikanı təhrif etmək, Azərbaycanda işsizlik yalnız 5%-dir. Amma axı, bu dəfəki vəziyyət fərqlidir. Yəni, biz elə sizinlə burada-burada da görürük ki, 6,6 milyon adam cəmisi bir həftənin içərisində işsizlik üçün, müavinət üçün müraciət etdi. Yəni, kimin işsiz olacağını söyləmək də çətindir. Məsələn, bəzi hallarda manipulyasiya edənlər var belə ki, mən həyatımı riskə atıb işə getmək istəmirəm. Yəni, iş yerini itirmək təhlükəsi yoxdur, amma seçir müavinət üçün müraciət etmək. Yəni, burada aydın məsələdir ki, statistika aşağıdan yox, həmişə aşağıdan yuxarı getməlidir, amma bu dəfə də xüsusilə, yəni xüsusi vəziyyətin yarandığı üçün. Yəni, 200 minə yardım verəcək. Ola bilərmi ki, bu yalnız ilkin mərhələdir? Yoxsa axı, yəni hökumət bu qərar əslində necə verilməlidir? Yəni günbəgün də vəziyyətin dəyişdiyini nəzərə alaraq, yəni real həqiqətən o 5% qaçqın işsiz yox, həqiqətən real işsizlərin nə qədər varsa və nə qədər olacaqsa hamının təmin etməkdən ötürü. Sevinç xanım, əgər bunu bir aylıq ödəniş kimi bir dəfəlik nəzərdə tutsaydılar, mən sizlə razı olardım. Bunu 2 aylıq eləyiblər. Yəni o deməkdir ki, siz aprel-may ayları gözünüzə yığın. Bu 2 ay ərzində bizim sizə verəcəyimiz bunlardan ibarətdir. İyun ayında da yəqin ki, hansı bir situasiya yaranacaq, indən danışmaq çətindir. Ola bilər ki, iyun ayında indiki kimi karantin rejimi olsun, olmasın və yaxud da olsun, indən demək o qədər də asan deyil. Amma istənilən halda bunlar öz planlarını qurublar yaxın 2 ayda, yəni ki, aprel-may aylarında artıq bu 200 min nəfərə 70 milyonla istəyirlər ki, məsələni belə deyək ki, bağlasınlar və bundan da desinlər ki, biz də Azərbaycan olaraq öz vətəndaşlarımıza dəstək olduq və bu yardımı çatdırdıq. Əslində, mən hesab edirəm ki, istənilən halda bir 2 aylıq olsun, amma bu hamını əhatə etməsi daha düzgün olardı və özləri də başa düşürlər ki, bu günləri başa düşməlidirlər ki, Azərbaycanda bir qrup əhali və kifayət qədər, bunların sayı milyonlarlandır. Mən elə hesablama aparanda bəlli olur ki, təxminən 1,8 milyonla əhali nə işsiz kimi qeydiyyat alınıbdır, nə də işləyən kimi deyək ki, əmək müqaviləsi var. Deməli, bu 1,8 milyon nəfər əhali qeyri-legal işləyənlərdir də, əgər onların təbirincə desək, bunlar hesabda qeydiyyata düşməyiblər, müqavilə bağlamayıblar, amma bunlar hal-hazırda əvvəl qeyri-legal işlədiklərinə görə indi işlərini itiriblər. Amerikada da qeyri-legal işsizlik var, Avropada da var. Nə dəxli var ki, ola bilər ki, səviyyəsi fərqlidir. Bizdə bu 90%-ə çıxır, Amerikada deyək ki, 1%-dir, 2%-dir, 3%-dir, amma heç kəs burada şərt qoymayıbdır ki, o işsiz sayılır, bu işsiz sayılmır. İndiki halda bunlar deyirlər ki, biz müqavilə ilə işləyənlərə, iş yerinə dəstək olmaqla müəyyən yardım eləyəcəyik. Çünki muzlu işçilərin 300 min nəfərinə, özəl sektorda işləyənlərə 215 milyon manat pul ayırıblar. Onların əmək haqqlarına indi bir ay, iki ay hardasa belə müəyyən dərəcədə dəstək olacaq bu və bu 300 min nəfər də belə götürəndə təxminən 700 mindən 300 min nəfər seçiblər, 400 min nəfərə şamil olunmayacaq. O ki, qaldı işsizlərin məsələsi. İşsizlərin məsələsi mən hesab edirəm ki, bir nömrəli məsələdir. Çünki bu günləri bu pandemiyadan ən çox təsirlənən məhz o işsizlərdir. Eyni zamanda gizli məşğul olanlardır. Çünki gizli məşğul olanlar günahımız işləyiblər. Onların ödənişləri gündəlik olub, həftəlik olub, onların ödənişləri müqaviləsiz olub, onların ödənişləri deyək ki, əldən əli olub, onlar işə çıxdığına görə veriblər pulları. İndi bunlar işdə deyillər. Bunlar gündəlik qazanmırlar, həftəlik qazanmırlar. Bunların ümumiyyətlə yığımları da yoxdur, ehtiyatları da yoxdur, acıqələri da yoxdur, sursatları da yoxdur. Bunlara kim sahib çıxmalıdır? Heç arada gedib bu məsələni də qaldırmaq olmaz ki, mənə hansısa bir şirkət dayanıbdır ki, sən mənə pul ver, o şirkətin də imkanı yoxdur ona kömək eləsin. Tək ki, hər hansı bir restoran da gedib orada qabiyyan işləyib və yaxud da ofisiant işləyib, indi restoran da işləmir, pul qazanmır, bağlanıbdır. O şirkətin qayğısı deyil bunların bugünkü vəziyyətini yaxşılaşdırmaq və yaxud da nəzarətdə saxlamaq. Bu dövlətin qayğısıdır.
Və dövlət də öz pulunu vermir. Dövlət də yenə də büdcədən vermir o pulu. İşsizliyin sığorta fondu. Məhz işləyənlərin vəsaitləri hesabına formalaşan bir fondu. Heç olmasa bizim verdiklərimizi vergi şəklində bir qismini əhaliyə çatdırmaq lazımdır ki, əhali bu vəziyyətdən çıxa bilsin. İndiki halda elə sistem qururlar ki, maksimum çalışırlar ki, sıxdaş eləsinlər. Nə qədər çox bu müraciət edənlər varsa, həmin o meyarlarla, o siyahlarla təqaüd alanı olmaz, pensiya alanı olmaz, ünvanı sosial yardım alanı olmaz, torpaq mülkiyyəti olanı olmaz, nə bilim, subsidiya alanı olmaz da onda kim olar? Kimsə ailədə biri işləyirsə, o birisinə olmaz. Vergi verəndə necə olur ki, hamımız vergi veririk də? Deyirlər ki, ailədə biri işləyir, o vergi verir, sən vermə. Çünki sən ailə üzvlərindən biri artıq vergi ödəyir. Və yaxud da cərimə eləyəndə hamını bir-bir cərimə eləyirlər də. Demirlər ki, ailədən bir nəfər cərimə olunubdur, sənə cərimə yazmırıq. İndi nətər olursan, yardım verəndə deyirsən ki, ailədən bir nəfərin əmək haqqısı var, kimsə 250 manat pul alır, ailə üzvlərinin də sayı deyək ki, 4 nəfərdir, 5 nəfərdir. Sən deyirsən ki, yox, o biri işsiz olsa da mən ona pul verməyəcəm. Çünki bunun, üzr istəyirəm, ya xanımı, ya da ki, həyat yoldaşı, əri işləyir və bunun artıq 250 manat maaşı var. Bugünlər o 250 manat maaşı da ala bilmir. Hamı işsizdir, onsuz da oturublar evdə və bu işsizlik məsələsini həll eləmək də çətin bir məsələ deyil. Sadəcə olaraq müəyyən bir məbləğ yazıb qoyublar deyək ki, nazirliklərin qabağına ki, gedin məsələni həll edin. Mən hesab eləmirəm ki, burada Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin xüsusi, çünki Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin verilən pulun bölüşdürülməsi ilə məşğuldur. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin ən böyük suçu ondan ibarətdir ki, indiyə qədər ayrılan pulları hesabına normal bir xidmət sektoru yaratmayıb. Söhbət elektron xidmətdən gedir. Bu xidmət bu günləri Azərbaycanda bir balaca əhalinin sayı artanda, müraciət edənlər çoxalanda demək olar ki, sökür, işləmir. Və bunu əvvəldən bilmək lazım idi. Özü təkcə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində deyil. Bilirsiniz, dəfələrlə biz bu kirayə evlər məsələsində bunu görmüşük. Güzəşli qiymətlərlə satılan evlər məsələsində görmüşük. Yəni, ipoteka fondunun saytında da baş verib, elektron hökumətin saytında da baş verib. Bu adamlar bu qədər pul xərcləyiblər. 100 milyonlarla pul xərcləyiblər. Hər yana hesabat verirlər ki, Azərbaycanda elektron hökumət qurulub. Bu günlər elektron xidmətlər yoxdur, işləmir və insanlara deyirlər evdən çıxma, elektron xidmətlə müraciət elə, biz sizə cavab verəcəyik. Hətta o çağrı mərkəzləri var, yəni ki, o mərkəzlərin telefonu var, onların bir qismi asan xidmətlərdir, bir qismi deyək ki, dövlət orqanları hamısında var. Və mənə müraciət edirlər, deyirlər ki, biz zəng eləyirik, telefonu qaldıran yoxdur. Nə vaxt zəng eləyirik, telefon məşğuldur. Nə vaxt zəng eləyirik, telefon məşğuldur. Bu telefon məsələsini həll eləmək həqiqətən çətin bir məsələdir. Bir telefon qoyma, 5 dənə telefon qoy. 10 dənə nömrə qoy, müxtəlif nömrələr qoy. Bir dənə nömrə qoymuşsan, təbii ki, məşğul olacaq da. Çünki müraciət edənlərin sayı çoxalıb. Hamı oturub evdə, hamı acıqə gözləyir. Hamı evdə müəyyən mənada dəstək gözləyir. Özünüz baxın, başqa ölkələrdən bizə göndərirlər Azərbaycanlılar, harada yaşayırlar. Evlərinə, demək olar ki, yeşiklərlə, böyük qablarda ərzaq yardımları gəlir. Hətta Rusiyanın özündə çox uşaqlı ailələrə yardım edirlər. Heç olmasa pul vermirsiniz, ərzaq verir. Gətirin, ən əsas ərzaq məhsullarını yığın, dablaşdırın, bölüşdürün, onları çatdırın. İndi deyirlər ki, güya ki, indi bu vəsaitin qısa bir müddətdə çatdıracaqlar. Nə ilə çatdıracaqlar? Heç bir normal sistemi də yoxdur. Hətta o 200 min nəfər o vəsaiti necə alacaq, hələ o da bilinmir. Çünki bank hesabları yoxdur, birbaşa bank hesabını ödəsinlər. Normal bir poçt sistemi yoxdur ki, poçt gətirsin, o vəsaiti versinlər. Hətta poçta vəsaiti versələr fəaliyyət biləcəkmi? Voucher işləmir, çek işləmir, qəbz yazmaq olmur. Yəni, gedirsən mağazalarda kartla ödəniş eləyə bilmirsən. Ölkə elə bir ki, orta əsrlər səviyyəsində olan bir ölkədir. Heç bir inkişafdan xəbəri yoxdur. Heç nə dəyişməyib. Yəni ki, bu 50-ci illərin, 30-cu illərin Amerikası, Avropası bəlkə Azərbaycandan daha irəli deyildi. O bank hesablarına çıxışda, nə bilim, müəyyən bir poçt, elektron sistemin mövcudluğunda. Bizdə heç bir sistem inkişaf eləməyib. Tamam geri qalmışıq. Və belə olan böhran dövründə də kifayət qədər həm hökumət özü işləməsi üçün, həm də ki, əhalinin də ki, hər hansı bir xidməti dövlətdən alması üçün ciddi problemlərlə qarşılaşırlar. Və bunun da əsas səbəbi ondan ibarətdir ki, dəfələrlə biz dediyimiz kimi ölkədə heç bir dəyişiklik getmədi, iqtisadiyyat modernləşmədi, texnologiyalar, inovasiyalar gəlmədi. Azərbaycan elə bircə yeganə gözünü tikdiyi oydu ki, neft satılacaq, neftdən pul gələcək, pulu göndərəcək tikintiyə və tikinti vasitəsilə də onun böyük bir hissəsini oğurlayacaq. Ömrü boyu bu iqtidar, bu hakimiyyət bununla məşğul olub. Bundan o tarifə keçməyib. Heç nə eləyə bilməyib. Neftin qiyməti də düşüb aşağı. Bunlar da tamamilə belə deyək ki, özlərini itiriblər. Çünki əlavə gəlir mənbələri yoxdur. Başqa alternativlər azalıbdır, məhdudlaşıbdır. İndi sabahda
Bilirsiniz OPEC yığılmalıdır. Hələ indiyə qədər Səudi Ərəbistanı ilə Rusiya arasında da bir razılaşma əldə olunmayıbdır. Bilinmir ki, nəticə necə olacaq. Ola bilər ki, hətta sabahları heç bir qərar olmasın, heç bir razılaşma olmasın və nəticə bundan da pis olsun. Ola bilər ki, biraz yaxşı olsun. Amma istənilən halda yenə də vəziyyəti bundan düzəltmək mümkün olmayacaq. Vəziyyəti düzəltmək üçün vaxtında işlər görülməli idi. Heç olmasa indi də vaxtında işi görməyən adamlar indi yalan danışmasınlar, xalqa düz desinlər, gerçəyi desinlər. Desinlər ki, bizim imkanımız buna çatır, bunu eləyirik, ona çatır, onu eləyirik. Onu da demirlər, adamları aldadırlar. Yalandan insanları hətta belə deyək ki, böhtən atırlar ki, yox, siz düz eləmirsiniz, müraciətləriniz səhvdir, ona görə düşə bilmirsiniz, başqa qeydiyyatdan keçir. Nə oldu, bir, min nəfərdən biri qeydiyyatdan keçibsə o demək deyir ki, elə bu sistem düz işləyir. Sistemi siz düz qurun ki, min nəfərdən 999-u qeydiyyatdan keçə bilsin. Biri qeydiyyatdan keçməyəndə biz deyərik ki, bu olur da hərdən belə problemlər olsun. Amma əksinədir, tamam əksinədir.